Arxamda gördüyünüz bu möhtəşəm tikili Xırdalan şəhərinin 2-ci milyonерlər məhəlləsinin ən belə deyək, gözəl bir ərazisində yerləşir. Belə bir gözəl 2 mərtəbə kubcalı qoşudaşla inşa edilmiş 7 otaqlı həyət evimiz var satışda. Həyətində görürsünüz nə gözəl şəraiti var. Yay mətbəxdir, gözəl bisetkası, bir dənə yerlərin çatmır, orada kiması alan alar. Allah xeyirlisini versin deyək dəyərli dostlarımız. Satışda əmlaklarınız varsa bizə müraciət eləyin. Satışı tez bir zamanda köməklik göstərək. Normal qaydada böyük həyətimizdir. Evimizin kupçası var dəyərli dostlarımız. Kupçası da əldədir. Qiymətini sizə evə keçməmişdən qabaq açıqlayacağam bu gözəl həyətimizdə. 7 otaq, 2 mərtəbə geniş həyəti ilə olan evimiz bugünkü gündə təklif olunur dəyərli dostlar sizlərə 145 min manata real alıcı ilə qiymətində şok endirim olunacaq. Keçək evin içərisinə. İbrahim müəllim, zəhmət olsa buyurun. Daxil olarkən qranit qarşılayır bizi, isti döşəmədir. Solda ümumi sanuzelimiz yerləşir. Sol istiqamətində ikinci mərtəbə çıxış pilləkəndir. Düz qapı, böyük ölçüsü bir olan mətbəx alanımız. Görürsünüz necə gözəl, kifayət qədər böyük mətbəximiz var. Həqiqətən də qonaq otağı çox bir möhtəşəm genişlikdədir. Görürsünüz dəyərli dostlar, normal qaydada, normal genişlikdədir. Burada bir yataq otağımız. Ümumilikdə 7 otaqdan ibarətdir dəyərli dostlar. Qiymətini sizlərə bir də açıqlayıram. 145 min manatdır. Real alıcı ilə danışıq yeri var. Çıxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə də 4 otaqdan ibarətdir və yekə eyvanından ibarətdir. Böyük bir eyvanımız var. Dəyərli izləyicilər, bu ev haqqında ətraflı məlumat almaq üçün bizim mobil nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Satışda əmlaklarınız varsa bizə müraciət eləyərsiniz, köməklik göstərərik. Yataq otaqlarımız həqiqətən də kifayət qədər ölçüsü böyükdür. Evimiz də Xırdalan şəhərinin ən gözəl ərazisində yerləşir. Milyonerlər məhəlləsində şəhərə işləyən avtobus dayanacağı çox yaxın bir ərazidən keçir. Dəyərli izləyicilər, diqqətinizə görə, vaxtınızı bizə ayırdığınıza görə hər birinizə çox sağ olun deyirəm.